cəhrəyə yunu ıı, əyirmək üçündür. Xanım, özünüz zəhmət olmasa sizi də təqdim eləyin. Hoş gəlmisiniz, Gülşən. Gülşən xan, bax deməli sizin burada iş prinsipiniz nədir ibarətdir? Bu daranmış yunu cəhrədə əymək əhəmiyyətlidir buradan. Aha, e, deməli burada sadəcə olaraq siz bunu fırladırsınız və un or, un ondan belə sap formasına keçir. Sap formasına keçir. Bəlkə deyirəm, məndə bun bir yoxdur. Bəlkə onlar mənə onu yoxlayım. Deməli bunu belə də fırladıram. Bax deməli ıı, hörmətli tamaşaçılar, bax bu xalçanın toxunmasında mənim də əməyim az deyil. Əməlli başdı burda əziyyət çəkirəm. Bu cəhrləni sağdan sola, soldan sağa fırladıram. Amma belə baxanda rahatdır ha. Işte firmamda məşəçilər. Kənd dərəsini gəzirəm. Va fonda aqsaqqal gəlir. Tanıram sözünüzü. Kimdir? Kənd sakinidir. İndi də yaxınlaşıb tanış olacaq. Görək e, Pirəbədil kəndində haqqında maraqlı nə danışa biləcək. Salamu alaykum dayı. <cələcək> Hoş <cələcək> gördüyü. Necəsən? <cələcək> Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Yaxşı. Sağ olun. Adınız nə? Adım Azeldir. Adil. E, Pirəbədil kəndində qonağıq. Kəndiniz haqqında maraqlı nə danışa bilərsiniz? Kəndimiz haqqında, kəndimiz ümumiyyətlə maraqlı kənddir. Tarixi kənddir. Bu kənd o vaxtdan bu vaxta hələ də böyük dövlətlərdə bunu adı çəkən bir kənd o'dur. Bu xalçası ilə, başqa məsəlçən onun o, o işləri ilə bu tanınmış bir kənddir. Axır vaxtlarda bu İnşaat daha yaxşıdır. Bizim kəndlərdə bir ildir başdır. Bu dövlət proqramına uyğun olaraq kəndlərin, digərlərin inşaatlı haqqında proqrama uyğun olaraq hazırda bazı kəndimizə yol çəkiblər. Maşallah, gözəl yol. Çox çətini idi əvvəllər. Çox çətindir. Rayon mərkəzindən bura bir 20-22 kilometr yoldu. Artıq bizim kənddən arxaya gedən, o bu tərəfə gedən kəndlər başlayır və kənd var, Qorğun kəndi var. Hamısına yol çəkilib. Çox yaxşıdır. Şəhər ətin icaranı da qaz çəkilib. Onu kənd çəkilib, rayon mərkəzindən gəlir. İndi də ki, o artıq kəndlərlə evləri də çəkir. Salamu aleykum. Necəsiz? Oy, oy. Çox sağ olun. Necəsiz? Özünüzü təqdim eləyin. Elbəniz, Buzeyin ekskursiyasıdır. Ha, Buzeyin ekskursiyası. Həm də toxuyur. Bəyxları e, Pərvana xam dedi ki, bax yunların təbii yolla boyananı var, bir də kimyəvi yolla boyananı var. Bax burada mənim rəngarəng e, sapların, e, belə deyim də de, iplərin yumaqlar görürəm. Bunların hansı təbii yolla, hansı kimya yolla e, boyanıb. Bu, bu sap alma, cır almağın qabığından olubdur. Ağacın da, hə, cır, Aa. cır almağın qabığından. Və hə? bu palıdıdır. Bax bu da Deməli bu tünd ə, şabalıdır rəng burdan gəlir. Şabalı ə, palı dağazının bu palıdı rəngi. Hə, bu palıdı rəng palı dağazının qabığından hazırlanır. Yəni qabığı qaynanılır. Bu hazır olan yun salılır ora, bu, bu rəng alınır. Bu cıralmanın ya, yarpağının qabığının, hə, cıralmanın qabığının rəngidir. Bu qarğa duzu daşı. Mən bunu birinci dəfədə eşidirəm. Bu ağ rəngi Bu ağ rəng heç bir kimyə vasitə ilə almaq olmaz. Mənim fikrimdir, yəni bu cür ağaq bax. Bu isə qoz qabığı, qoz qabığı ki, o adam qoz xan da yesə əl qaralır ha, belə qaralır. Bax həmin ordan əmələ gələn bu qaradır. Bu rəngləri öyrəndik. Mən ən böyük arzum olub ki, xalça toxuyum. Bu günləri xalça toxumağın, belə deyim də sifətini təməllini burda qoyacam. Elbəzə xanım mənə bu xalça toxumağı öyrədəcəyisə, bilsənsə bütün dünya görsün ki, mən xalça toxuya bilirəm. bir altta görürsən. Hə. Var var, belə o vaxtı bıçağımla belə toxuyurdu, amma bu sırf əllənlə toxuna bilər. Nənəmizdən belə öyrənmiş. Gətirdim baxdım bunu. Aha, şuradan şuradan. Gətirdim. Bu idi. Bu idi. Aqdan belə ola. Aha, budur. Gəldi belələri. dəndə. İndi mənə üzr istəyirəm. Bunu verin mənə. Bunu mən götürürəm. Mən burada ən böyük problemim yaşanacaq. O altusunu tapmaqda. Am bura gəldim. Gəldim. Hə, yaxşı gəldirdə mənə. 2 dənədir. Daha elə bir olaraq götürdüm. Səxtən. Deməli <laughs> bunu burdan gətirirəm, atıram bir devrə bunu üstdən fırladıb, ikinci devrəni də altdan fırladıram. Olur bu xalça toxumağın ilmlərini vurmaq. Bax ona deyirlər, buna belə deyirlər ki, el arasında elman xalça toxuya bilər. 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 Öyrəndim. Bilər. Gedirəm səhətdən. Hörmətli tamaşaçılar. Hörmətli tamaşaçılar. Gedirəm mən səhətdən. Özümcün bir dənə bax bu dəzgah. Bu dəzgahın adı nə idi? Xanaqac. Xanaqacı dərcahından quraq evdə otururam bütün gününü xalça toxuyuram. Öyrənmə əsas məsələdir öyrənmək. Bu meşələrinizdir, meşələrdə bulaqlarınız, gözəl mənzərə, təmiz hava. Bəli, bəli, bəli. Gözəl mənzərəli yerlərimiz də var. Bax, bulaqlarımız, bu da bizim kəndimiz. Artıq bax necə eldi. Kəndlərdə var Zeybək kəndində qonşu kəndlər var. Gözəl bax məktəblər tikilib sonraki vaxt bu gün yəp yağız dediyim kimi olaq yolumuz hamı bulağa deyir. Cəmaatin özünücə gözərlənmə səsin yaxşıdır. Heyvanatla, təsərrüfatla, əkinçiliklə məşğul olurlar. Boşdan bitkiləri əkillər. Əziz turist tamaşaçılar, bax hal-hazırda biz muzeyin ərazisindəki bağlarda içəridə xalça toxuyurlar və xalçanın toxunandan sonra mən Pərvane Xanım muzeyin direktoru olduğuna görə mən məcbur oldum ki, Pərvane xanımın biliklərini sizlərlə bölüşməyə. O nöqtəyə nəzərən Pərvane xanımla bir yerdə bu muzeyə gəzirik. Pərvane xanım, bax bu muzey haqqında tamaşaçılarımıza nə dəyərli məlumatlar verə bilərsiniz? Muzeyin binası 1862-ci ildə tikilib. Deməli bina 14 otaqdan 2 2 mərtəbəlidir. 14 otaqdan ibarətdir. Geniş koridorlardan, ayrı pətdərdən ibarətdir. Deməli bura evə tikilib üç qardaş üçün nəzərdə tutulub. Sonra nəsildən-nəsilə keçəcək bina. Axırda Mahmudğa Əfəndiyev qalı, Mahmudğa Əfəndiyev Qazımfermusəbəyovun atasıdır, Ayna Sultanovanın atası. Qazımfermusəbəyov, Ayna Sultanova bu ortaqlarda dünyaya göz açıblar. Onlar burada mükəmməl ailə tərbiyəsi alıblar və 1900-ci ildə Bakıya təhsil dalıcan gediblər. Şəhərdə gördüyünüz o Ayna Sultanovanın O oh, heykəli, bax, həmin Ayna Sultanova, Ayna xanım bu evdə yaşayıb. Bax, bu evdə də böyüyüb. Doğrudan da çox təsadüfdür və gördüyünüz kimi bax bu tarixi bir evdəsiz hal-hazırda. Çox sağ olun ki, gəlib bizim məxəllə yerlərimizi çəkirsiz. E, tanımayanlar da bizim yerlərimizi tanıyırlar. Bax bu gözəl yerləri görənlər bura bir nəsə meyl edirlər, gəlirlər. Yaşıllar. Şəxsən, şəxsən mən ilk dəfədir bu kənddəəm və birbaşa e, vurğun oldum bu kənddə. Nəyə görə? Mənzərəsinə, təbiətinə, insanlarına. Bəli, mənzərəsi, mənzərəsi buranın çox gözəldir, çox yaxşıdır. Dağlıq rayondur da bura. İnsanlar hələ bu cəhə atalarının bir misalı var. Ya, deyir ki, kim yüzə çatmasa dey təqsir onun özündədir. Burda hələ yüzə çatırlar. Maşallah. Allah ömrü versin Adillə. Hörmətli tamaşaçılar, bax gördünüz kimi Pərvana xanım bəyəxdədi ki, burada ə, həmin o buranı bu evi təmir edilən usta burada dərkənar qoyub. Burada Hicri tarixin 1321-ci il. Tarix yazacam. Deməli Hicri tarixi ilə Hicri tarixi ilə 1321-ci il tə, təqribən 1900-cü 1902-3 arasına düşürdən. Bax gördünüz kimi bu ev 1862-ci ildə təməli qoyulmuş bir evdir. Hörmətli tamaşaçılar, bax, e, gördüyünüz bu şəkil Ayna Sultanovun şəklidir. Hansı ki, Ayna xanımın e, o heykəlinin yanını, ünvan kimi, həmdəçi ki, Ayna Sultanovun heykəlinin yanından sağa gedərsən, Ayna Sultanovun heykəlinin yanında görəcək, bax həmin o Ayna Sultanovun yaşadığı ev bu məkandır. Pərviz xan, bir də digərdirs Ayna xanım kim olub? Ayna xanım 1938-ci ildə Ali Məhkəmənin sədri olub Azərbaycan da, ədliyyə naziri olub, bir də xalq maarifçisi. Baş şərq Qadın qazı jurnalının, yəni indiki Azərbaycan qadını jurnalının ilk redaktor olub. 1924-cü ildə Şərq qadın jurnalının ilk nömrəsi çapdan çıxıb. Təşəkkür edirəm. Və onda deyim ki, Ayna xanım repressiya qurbanıdır. Bəli. 38-ci ildə qardaşı qızın fermusu və yolda repressiyanın qurbanı oldu. Təşəkkür edirəm bu dəyərli məlumatlara görə. Necəsən? Sağ ol ay Rəşad. Necə gəldin? Mən yaxşı gəldim. Nə ilə gəldin? Görürəm, gəzintin çox əla olub, çox əla olub. Belə baxan kimi bilinir. O yağı sil. Yağı sil. Yo, yağlı köyəyimin. Şey Gör... <laughs> Görürəm. Görmək də bu saçlar. Əh, e, verişimizin sonuna gəldik. Chatdır. Rəşad, mən sənə bir dənə söz deyim. Evet. Mən bu günləri bir sən kimin evində olmuşam? Kimin? Ayna Sultanovanın. Ayna Sultanova bu kəftdə dünyaya göz açır. Mən bağlara həmin oyevə getdim və inandırım ki, bu 1 saat necə gəldi, keçdi, mənim heç özümünlə xəbərim olmadı. İnan eləmirəm, mən bu, kəndi necə gəzdim, 1 saat heç mənim də e, hissiyatından kəsmək hiss eləmədim. Necə gəldi, necə getdi. Ona görə hörmət tamaşaçılar. E, biz sizinlə e, sağollaşırıq. Ümidvarıq ki, verişimiz xoşunuza gəldi. Bizsə Bizsə biz səgətdik. Biz səgirib, bizi isə bu uzun yol gözləyir. Nöbeti, Nöbeti kendisi kendimize. o taraflarda da hardasa. Geldik. <laughs> <laughs>